Ərbəyin haqqında, İmam Hüseynin 40-ı haqqında söhbətimiz olacaq. Vətənimiz uğrunda canlarından keçən şəhid balalarımızı da yad edəcəyik. Hər il Məhərrəm ayı gəldiyi zaman İslam aləmini bir kədər, bir hüzün bürüyür. İmam Hüseyn əleyhissalam 14 məsumun içində yeganə insandır ki, dünyasını dəyişəndən sonra 40 gün ərzində bir nəfər də olsun ziyarətçisi olmayıb və yaxud olubsa da bizə gəlib çatmayıb. Xoşbəxt haldır ki, Ali Baş Komandamızın rəhbərliyi ilə, rəşadətli ordumuzla çox böyük qəhrəmanlıq göstərərək Qarabağı azad etdik. Burada da bir zülüm var idi, burada da göz yaşı var idi. Mən ona görə dostlarımıza deyirəm, görürsünüz ki, biraz qəmlisiniz, kədərlisiniz, dərdiniz var. Əgər əliviz çatmırsa o böyük ziyarətgahlara, Məkkədir, Kərbəladır, Məşəd, bizim şəhidlərimizin ocağına gedin, evlərinə gedin, əgər onların balaları varsa, o balaları ilə bir... Görərsiniz ki, doğrudan da o rahatlıq ki var, mənəvi rahatlıq insanı böyük ziyarətgahlardan alır. Həmən o mənəvi rahatlığı bu günləri şəhid ocaqlarında və şəhidlərimizin qəbri üstündə biz onu hiss edirik, o duyğunu biz yaşayırıq. Şanlı ordu qanla yazdı bir əsər 44 günə. Həmdülillah ki, qazandı 1000 zəfər 44 günə.